COVID-19 infeksiyası mutasiya uğramaqda davam edir. Artıq virusun ilk günlərdəki variantı dəfələrlə mutasiya edib. Britaniya və Hindistan kimi fərqli ştammlardan sonra Delta ştamlı daha da böyük yayılma doğurdu. Qazetaz News Medical saytına istinadən xəbər verilir ki, yeni ştammların əsas xüsusiyyəti onların yaşlı şəxslərdə ölüm riskini daha da artırmasıdır. Ən son aşkarlanan ştamm isə Yota ştamlıdır. Araştırmalar ötən ilin 5 ayı ərzində ABŞ-ın Nyu York tibb müəssisələrində əldə edilən məlumatlar əsasında aparılıb. Aydın olub ki, koronavirusun Yota ştammı digər variantlarla müqayisədə 15-20% daha sürətli ötürülür. Qeyd edək ki, Yota ilk olaraq 2020-ci ilin noyabr ayında Nyu Yorkda aşkar edilib. Daha sonra B1 526 ştammına dünyanın 27 ölkəsində rast gəlinib.